Biz işğaldan azad edilmiş yerlərin bərpasında əlimizi uzatmaq niyyətindəyik. Bunu reallaçıqlamasında UNESCO-nun beynəlxalq tərəfdaşlıq üzrə müfəttişi Xalid Fətə Rəhman bildirdi. İşğaldan azad olunmuş əraziləri ziyarət etdik. Dağıdılmış binaları, məscidləri, teatrları gördük. Buna görə çox kələrləndik. Həmin mənzərəni gördüyümə görə çox təəssüf edirəm. Rəsmilərlə görüşlər keçirdik. Biz qardaşlarımıza, Azərbaycan rəsmilərinə bir çox sahədə məhsuldar əməkdaşlıq etmək üçün yardım əlimizi uzadırıq. Şeyx Rəsul və digər dini sektalarla görüşdük. Azərbaycan xalqının böyük həmrəylik ideyalarını öyrəndik. Bu ideyaları ISESCO-nun baş qərargahı, ordakı rəsmilər, qardaş bacılarımızla paylaşacaq, bu ölkədə nədən təminat aldığımızı göstərəcəyik. Gördüklərimiz qətiyyən qəbul edilməzdir. Ərazilərin tamamıyla dağıldığını gördük. Bu adi halda baş verə biləcək hadisə deyil. Bu ölkədəki qardaş-bacılarımıza həmin yerlərin bərpasında kömək əlimizi uzatmaq niyyətindəyik. Çox qısa müddət ərzində hər şeyin öz möhtəşəm vaxtına qayıtdığını görmək istəyirik.